Qızıl payızın dadlı meyvələrindən olanlardan bəhs edəcəyik. Bu meyvənin tərkibində müxtəlif vitaminlər, minerallar, mikroelementlər var. Nar, zülallar, tamin maddəsi və turşularla zəngin olduğuna görə vərəm, dizenteriya və bağırsaq çöplərinə qarşı yaxşı təsir edir. Nar seçərkən möhkəm və ağır nar seçmək lazımdır. Çünki bu zaman onların içərisində boşluq olmur və dənələr şirəli, sulu olur. Nar qan damarlarının divarlarını, sinir sistemi və qan dövranını yaxşılaşdırır. Həkimlər yaşlı və əməliyyat keçirən insanlara bu meyvəni istehlak etməyi tövsiyə edir. Dünyada 500-ə qədər növ olanlar ölkəmizdə də geniş şəkildə əkilir. Azərbaycanın Axsu, Göyçay, İsmayılı, Lənkəran kimi rayonlarında xüsusi nar bağları salınmışdır. Həmçinin həmin bu rayonların meşə ətrafında və dağ yamaçlarında cır nar sortları da, sortlarının bağları da yetişdirilir. Soyuq dəymə, qalxanvari vəzin və ürək damar sistemi xəstəliklərinin müalicəsində də nar faydalıdır. Eyni zamanda ateroskleroz, poliariya və qan azlığından əziyyət çəkənlərə də onun şirəsini içmək məsləhət görülür. Nar təbii biogen stimulyatordur və buna görə uşaqların çox istifadəsi məsləhətlidir. Lakin 3 yaşına qədər uşaqların istifadəsi məsləhət deyildir. Çünki nar şirəsi mədədə qıcıq yaradır və bu zaman allergiyalara səbəb olur. Müntəzəm olaraq nar qəbul etmək mədə xərçənginin qarşısını alır. İştah və hemoqlobinə müsbət təsir edən bu meyvəni qida rasionunuzdan əksik etməyin. Çünki yaxşısı budur.